Britaniya kəşfiyyatının hesabatına görə Rusiyanın Kinjal hipersəsli raketləri böyük ehtimalla Belarus ərazisinə daşınıb. Eyni zamanda Ukraynaya qarşı istifadə olunmuş bu döyüş sursatı ehtiyatlarının çox məhdud olduğu bildirilir. Böyük Britaniyanın Müdafiə Nazirliyi Twitterdə Belarusun Makulişi aerodromunun peykdən çəkilmiş fotolarını dərc edib ki, burada Kinjal raketlərini daşıya bilən 2 MiG-31K qırıcısı əks olunub. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatında da bildirilir ki, Ruslar bir sıra bölmələri Belarusa köçürür. Bu ölkənin ərazisində raket zərbələri təhlükəsi qalmaqdadır. Amerika Birləşmiş Ştatlarının Müdafiə Nazirliyi isə Ukraynaya yeni hərbi yardım paketi göndərir. Pentagon rəsmisinin məlumatına görə söhbət ümumilikdə 275 milyon dollar dəyərində sursat və digər vasitələrdən gedir. Xüsusilə paketə HIMARS hava hücumundan müdafiə sistemi üçün əlavə sursat, 500 ədəd yüksək dəqiqlikli 155 mm-lik artilleriya mərmisi, 1300-dən çox tank əleyhinə sistem, 125 ədəd hərbi yük maşını və 4 peyk antenası daxildir. Pentagon rəsmisi qeyd edib ki, HIMARS Ukraynalılara döyüş meydanındakı dinamikanı dəyişməkdə kömək etməyə davam edir. Döyüşlərə gəlincə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə Rusiya qoşunları müvəqqəti işğal olunmuş ərazilərdə möhkəmlənməyə çalışır. Onlar Baxmut və Avdiyevka istiqamətlərində hücum əməliyyatlarını davam etdirir. Donetsk vilayətində 50-dən çox yaşayış məntəqəsinin ərazisi vurulub. Ümumilikdə sutka ərzində 60 raket zərbəsi, 15 hava zərbəsi, 45-dən çox artilleriya hücumu həyata keçirilib. Ukraynanın Poltava və Nikolayev regionları da hava hücumuna məruz qalıb. Poltavaya pilotsuz uçuş aparatları ilə zərbələr endirildiyi bildirilir. Məlumata görə, dronlardan 4-ü mülki infrastruktur obyektlərinə düşüb. 3 pilotsuz uçuş aparatı isə vurulub. Hadisə yerində yanğınlar qeydə alınıb. Yerli icra orqanları sakinlərə sığınacaqlarda qalmağı tövsiyə edib. Nikolayevdə isə hücum nəticəsində bir qadının həlak olduğu bildirilir. Xavər Əliyeva, Fərdə Abbasova, İlkin Cəlilzadə, ASTV Xəbər.